Aydın oldu hanım. Sualınız var. Teşekkür ederim zenginiz için. Çok sağ olun. Hekimlerden başlayalım. Elnur Hekim, sizden başlayalım. Birinci qeyd elədi ki, yəni yeməkdən sonra dərhal çay içməməliyəm. O tipli insanlar çoxdur, var. Dərhal içsinlər. Qəti qadağan sayılır. Heç qastriti olmayan adama belə olmaz. Çünki çayın tərkibində olan tannin bağırsağı nə edəcək? Biraz da büzəcək və həzm daha yaxşı gedə bilməyəcək. Və üstəlik də mədaltı vəziyyətində artıq bir yük sayılır. Belə məsləhət görə bilərəm ki, əgər çaydan birdən-birə uzaqlaşa bilmirsə, ona yaxşı bir məsləhət olar ki, fito çay içsin. Çünki fito çay içəndə onsuz da onun bağırsaq hərəkətini artıra biləcək, həzmini yaxşılaşdıra biləcək. Yəni, qismən çaydan uzaqlaşmaq istəyirsə, heç olmasa, yəni hamının, əksər insanların istifadə edə biləcəyi gündəlik çaydır. Ona görə adını qeyd elədim ki, fito çay yığıntısından dəmləyib istifadə edə bilər. Gündə 3 dəfə, 4 dəfə nə qədər istifadə edə bilsək, onun bir əks təsiri yoxdur. Sadəcə olaraq öz normativin özü biləcək, yəni təzyiq nasıl olaraq. İkinci zənglə bağlı onu deyə bilərəm ki, bu kifayət qədər ciddi xəstəlik sayılır. Kifayət qədər ciddi xəstəlik ona görə sayılır ki, tam spastik kolitlə o qədər də razılaşa bilmərəm. Çünki kolit terminin altında bəzi xəstəliklər var. Hətta bəzən hipertrofilaşmış hissələri nəzərə alsaq, sonra biopsiyan materialı götürülsə, bəlkə də qeyri-spesifik oralı kolit əlamət göstərilə bilər. Amma mən hal-hazırda biopsiya materiallarını falan görmədiyimə görə, sadəcə bu xəstəliyə görə deyə bilərdim ki, kolit zamanı ən çox istifadə olunan metionat siropu qaraqınıq bitkisindən istifadə dəmləyib istifadə edə bilər. Biz hər zaman deyirik ki, qaraqınıq bitkisini ruslar dəmləyir, bir suluq örə bişirəndə onda bişirirlər ki, antibiotikdir, təbii antibiotik təcrübəsi. Biz də rəzində eləyirlər, elini doktor. Sadəcə olaraq bir qədər yaddan çıxıb. Hal-hazırda o qaraqınıq bitkisini demək olar ki, çox evlərdə görmək olur. Sadəcə olaraq istifadə edə bilirlər. İstifadə olmalıdır, bəli. Təşəkkür edirəm, doktor. Buyurunuz. Deməli, birinci sual mən əlavələr eləyim. Yadınızda isə bizim talasemiyalı mövzumuz vardı, talasemiya xəstələri. Mən onda dedim ki, xəstəlikdə tünd çay və kofi olmaz. Nəyə görə? Çünki tünd çay və kofi mineralların və dəmirin, əsasən dəmirin sorulmasını daha doğrusu talasemiyalı xəstələrdə əksinə, talasemiyalı xəstələrdə olar bu. Çünki talasemiyalı xəstələrdə bu tünd çay içəndə minerallar və əsasən dəmirin sorulması azalır. Deməli, normal insanlarda isə bu əksinədir. Deməli, normal insanlar yeməkdən sonra əgər çay içərsə, tünd çay içərsə, lap pis. Deməli, bu zaman bunun yediyində minerallar və dəmirin sorulmasının qarşısı alınacaq və bununla da, belə deyək ki, yeməyə boşuna gedəcək. Yenə də həkimimizdən razıyam. Çox yaxşı olardı ki, yeməkdən ən azından bir saat sonra, mən deyərdim ki, ən azından bir saat sonra çay içsin və yaxud da ki, bitki çaylarından mən elə məsləhət görərdim, amma içə bilər. Məsələn, çoban yastığı çayını içə bilər. Çoban yastığı çayı Amerikada, məsələn, çox məşhur bir çaydır, çox içirlər. Həm köpü götürür, həm bağırsaqların hərəkət funksiyasını artırır. Nanə çayı içə bilər, amma nanə çayı müntəzəm içmək olmaz. Çünki nanə çayı müntəzəm içəndə bağırsaqların peristaltikasına təsir edir. Fito çay da çox gözəl içə bilər inşallah ki. Bizim ikinci sualımızda o düzdür, verilən diaqnozu dəqiq dedi, amma xəstəliyin gedişatını biz bilə bilmədik. Çünki burada xoranın hansı vəziyyətidir, burada qanaxması vardır, yoxsa da yoxdur. Bilirsiniz, mədə bağırsağı yumuşaq saxlamaq, PMM saatlıqdan gəlir, neçə dənə reseplər gəlir, mədə bağırsağınızı yumuşaq saxlayın. Məsələn, belə bir hədis var, deyir ki, əgər ölümün şəfasını mən axtarsaydım, onu sənada tapardım. Nəyə görəm? Çünki səna çox güclü bağırsaq yumuşaldıcıdır və bunu bağırsaq yumuşaldıcının əlavə orqanizmi çox vaxt belə deyir, fərahlandırır. Mənim sağlıq bu bitki haqqında çox mübarək sözlər deyib, yəni bitkidən istifadə edilmək, amma bunu da müntəzəm şəkildə istifadə eləmək olmaz. Bəzi xəstəliklərdə istifadə edilmək. Bir də bağırsaqları, mədə bağırsağı yumuşaq saxlamaq üçün PMM saatlar bir təlbinə şorbası deyilən belə bir şorba da keçir. Deməli, bunun tərkibi əsasən kəpəşli undan, bir balaca baldan və süddən ibarətdir. Və sonra da özü də izahında deyir ki, düzdür, bu şorbanı yemək o qədər ləzzətli olmasa, amma deyərdim ki, bütün dərdlər üçün, mədə bağırsaq xəstəliyin dərdləri üçün çox gözəl bir şəfadır. Yəni, məsələn, ən azından bundan da istifadə edə bilərlər inşallah. Deyərdim ki, bizim Herbaflora firmasında qastrin çayı istehsal olunur və bu qastrin çayı əsasən bağırsaq kolitlərində, mədə bağırsaq yaralarında çox gözəl təsir edir. Yəni, bundan istifadə edə bilərlər. Və bunun tərkibindəki olan bitkilərdən mən bəzilərini bura gətirmişəm.
Deməli, əsas tərkibi büzüşdürücü, iltihab əleyhinə təsir göstərən dərman bitkilərindən, bürüyücü, absorpsiya edici dərman bitkilərindən və bir də hərəkət funksiyasını artıran dərman bitkilərindən ibarətdir və bunların qarışıqlarından da içə bilər. Əgər mədəsində turşuluq olma fonunda baş verirsə, bizim tiastamin çayından və yaxud da sadəcə olaraq hər hansı bir bitkinin adi biyan bitkisi ilə qarışığından da istifadə edə bilər. Mən bir də deyim ki, bu məsələn bu bizdə hal-hazırda bizim fitoklubda olur bu əmən köməncə bitkisi. Deməli bu bitki bizdə açıq satışda yoxdur. Amma bu çox gözəl bir bitkidir. Allah Tala ilə bu bitkini Azərbaycanın hər tərəfinə də səpəliyibdir. Sadə, çöllər də var. Hə, hər yerdə var. Deməli bu bitkinin tərkibində suda həll olan sellulozalar var. Əmən köməncinin içərisində. Deməli əmən köməncisi bütün bağırsaq, mədə, bağırsaq yaralarında, qida borusu yaralarında çox gözəl təsir edir. Yəni bir neçə dərman bitkisi mən deyərdim ki, qarışığından hazırladığımız yığıntı əmən köməncinin içərisində var. Nəyə görə? Həm əmən köməncidə bürüyücü, absorpsiya edici bir selih var. Bəli. Suda həll olan sellulozalar olduğundan bağırsaqların hərəkət funksiyasını da normal saxlayır və bunun əmən köməncinin tərkibində çox güclü bakterisit təsir göstərən maddələr də vardır ki, məsələn mədə yarasının kənarlarının böyüməsini qarşısını almaq üçün, məsələn, biz tirxapol yazırıq, bəzi həkimlər antibiotiklərə də məcbur olur yazmağa. Yəni, antibiotik səviyyəsində təsir göstərən maddələr də var. Əmən köməncə dəmləməsindən də geniş istifadə edə bilərlər, inşallah. Təşəkkür edirəm. Xatırladıram ki, əziz tamaşaçılar, əmək köməncəyi ehtiyanı sahələrdə, bax sahələrində bu sadələ çıxmağa, o ildə iki dəfə demək olar ki, gətirir, müəyyən bir dövrdə çiçəkləyir və çiçəklədikdən sonra yenidən artıq toxumlar şəklində yayılmaq. Əmən köməncinin bütün hissələrindən də istifadə edir, hətta köklərindən də istifadə edir. Köklərindən də, özdəki bir xasiyyəti var ki, demək bu həm də tək mədə bağırsaq xəstəliyində deyil, həm də ağciyər xəstəliklərində, bronx xəstəliklərində, dəri xəstəliklərində çox gözəl təsir edir. Biz lasyon hazırlayırıq. Bəlğəm gətirici kimi də. Ha, bəlğəm gətirici. Bu tərkibdə sel olduğundan çox gözəl bəlğəm gətirici. Biz dəri xəstəliyi üçün bir lasyon hazırlayırıq. İnşallah bu yaxınlarda bitirəcəyik. İnşallah. Xeyirli olsun. Amma xatırladıram ki, hal-hazırda mədə xəstəlikləri üçün yaxşı vasitələrdən biri, məsələn, yadımıza düşmüşkən deyim, bax bu cincilimdir, əmək köməcidir. Hal-hazırda quş əpbəyi yoxdur, amma bu üç bitkinin quş əpbəyi bizdə var. Artıq üçündən də sadəcə bir yemək deyəcəm. Çox faydalı bir yeməkdir, xüsusən də mədə xəstəliyi olan adamlar üçün. Bax bu sahad, demək, gizitkən bitkisi çıxmaqdadır. Onun da vaxtıdır, yemək vaxtıdır. Demək, gizitkən bitkisindən bir hissə götürün, bir hissə əmək köməci götürün, bir hissə isə demək, yaşıl soğanın üst hissəsi yox, arxa hissəsi, yəni yaşıl hissəsini götürün. Bunları qəşəng, duru yağda, yaxşı olar ki, zeytun yağında pörtün. Yüngülcə pörtdükdən sonra üstünə yumurta əlavə eləyib, mədə xəstəliyində yemək olar, amma yumurtanı çox az miqdarda vurmaq lazımdır ki, bunun özü də mədəyə ziyan gətirməsin. Və yaxud da yumurtasız da yemək olur. Yəni, bunun hər iki variantda çox faydası var mədə üçün. Həm selik yaradır, həm də Füzuli müəllim demişkən. Yəni, göy meyvələrdə U vitamini çox olur. Deməli, mədə yarası olan xəstələrdə həmişə U vitaminində problemlər olur. Ulkus U vitamini, deməli, araşdırma aparılıb ki, ümumiyyətlə, ən çox U vitamini biz qulançar deyir, qulançar deyilən bir bitki var. Bu qulançar bitkisində çoxdur, 90 mg-a qədər. Hə, mələçöyüt, məsələn, mələçöyüt də deyirlər. 90 mg-a qədər U vitamini var. İkinci yerdə gəlir ağ kələm. Məsələn, ağ kələmin tərkibində də U vitamini çoxdur. Ümumiyyətlə, bütün yara xəstəliklərində ağ kələmin şirəsini bir az, məsələn, yarım istəkən, bir günlük normal yarım istəkən, bir az iliq formaya salır, yeməkdən qabaq daxilə qəbul edir. Təşəkkür edirəm, çox sağ olun. Bizim zənglərimiz var, zənglərimizdən qəbul eləyək. Alo? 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 Salam, əleyküm. Əleyküm, əsalam. Necəsiz, doktor? Təşəkkür edirəm, cavab verim. Hamınızı salamlayıram. Mənim bir sualım var. Buyuruz. Deməli, 50 yaşım var. Bəli. Məndə spazmatik kolit var da. Deməli, mən bu şirələrdən çox istifadə edirəm. Nar suyu, sonra apelsin, greyfrut. Narı çox sevirəm, çox yiyirəm. O gün çox yemişdim lab. Amma bu biraz qəbizliyi yaradacaq, bir balaca problem yarada bilər kolitlərdə, ona görə sualınız var, Füzuli müəllim? Var, var. Kolitdə nar suyunu kim məsləhət görmüşdürsə? Yox, heç kim məsləhət görmür. Mən özüm sevirəm, içirəm onları, doktor.
Aydın oldu. Aydın oldu. Yo, bilmək istəyirəm ki, mən bu suları içməkdə mənə ziyan eləmir ki, məndə spazmatik kolit var. Ona görə həkim ona görə müdaxilə elədi ki, sizə sual versin. Siz qəbizliyə meyillisiniz yoxsa əksinə? Meyilli idim, amma indi yaxşıyam. Təşəkkür edirəm. Biz zəngi sualını birazdan cavab verərik. Çünki reklam dəqiqələri yaxınlaşıb. Reklamları ayrılaq. Qısa reklam fasiləsindən sonra yenə də sizinlə bir yerdə olacağıq. Bizdən ayrılmayın. Çağrı efirdədir.